Moskvanın Nikulinsk məhkəməsi 2020-ci ilin iyulunda 1001 gecə adlı Azərbaycan restoranına edilən hücumda iştirak edən 7 Ermənistan vətəndaşı barədə hökm çıxarıb. Məhkəmənin qərarına görə restorana edilən hücumdan sonra saxlanılan 7 Ermənistan vətəndaşı 2 il həbs cəzasına məhkum edilib. Hücumdakı iştirakçıların bütün hərəkətləri müəssisədə quraşdırılmış video kamera tərəfindən qeydə alındığı üçün cinayətkarların kimliyini tapmaq polis üçün çətin olmuyor. Hücum iştirakçıları xuliqanlıqda təqsirli bilinərək barələrində 2 il müddətinə həbs cəzası qərarı verilib. Restoran sahibi məhkumlara maddi və mənəvi ziyanın ödənilməsi üçün iddia qaldırmayıb. Xatırladaq ki, Moskvanın Marino rayonunda Azərbaycanlıya məxsus olan 1001 gecə restoranına hücum 24 iyul 2020-ci il tarixdə səhər saat 4 radələrində baş verib.